Almışım sen tanha o səsləndimi nələbbeyk, ləbbeyk Qalmışım sən tənha səsləndim ilə ləbbeyk Ərşüssə mələklərdən qovzandı sədə ləbbeyk, ləbbeyk Uca dərhal desin ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk Şəhidəndən, əczazı neyəstəndən Dörd qunşəyi meydəndən, ənhazı xoruşəndən Təhrayı biyabəndən, xoruşudu furuzəndən Qombəşdəyikən anmən, əxiyamı də tiflandan Bir saygə ismində ləbbeyk, Hüseyn ləbbeyk Neyzar gülüstanlar, əhşət zədi təranlar Bidar edin insanlar, lahaq tökülən qanlar Səhradəki heyvanlar, sərnizə bu qalxanlar Birdən dedilər, bahəm ləbbeyk Hüseyn ləbbeyk, ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk, Hüseyn ləbbeyk Gülşəndəki reyhanlar, məltəmzədə ceyranlar Öz qanına qəlkanlar, həq qüssə çıxan canlar Qisusi pərişanlar, üç şöbəli peykanlar Ey nuri xuda, ləbbeyk, ləbbeyk Hüseyn ləbbeyk, ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk Müzəssəmdən, naməhrəm o məhrəmdən, Musa-i müəzzəmdən, sərləşkəri əzəmdən, həm həzrəti adəmdən, quya belə səs gəldi, ləbbeyk. Yukabə bu məryəmlə, İsa-i mükərrəmlə, fərməndəyə əlqəmlə, əm əzrəti xatəmlə, sultan-ı huda ləbbeyk, ləbbeyk. Əlfası müqərrəbdən, məzlum-u müzəbbəddən Heyrət zədi mərkəbdən, ləblərdəki yarəbdən Səs gəldi ki, ey şahı, ləbbeyk Hüseyn ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk, Hüseyn ləbbeyk, ləbbeyk Əsrar icabından, əhrar səvabından Məhmiz-u zikabından, ayat-ı kitabından Əkbad-ı mərabından, gülüzdə gülabından Səhralara səs düşdü, ləbbeyk Hüseyn ləbbeyk, ləbbeyk Əşrar turabından, əxyan tərabından, Ruxsar-ı niqabından, Pijvaki kitabından, Öz qəlbi kebabından, Bitar ərbabından, Ey ruhi bəqa, ləbbeyk, ləbbeyk Hüseyn ləbbeyk,